Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukraynanın əməkdar artisti, Milli Operanın baletinin solisti Aleksandr Şapoval Rusiya ilə müharibədə həyatını itirib. Oxu24.com xəbər verir ki, bu barədə Ukrayna Molodaya nəşrinin baş redaktorunun müavini Valentina Samchenko bildirib. Onun sözlərinə görə Şapoval sentyabrın 12-sində Donetsk vilayətinin Mayorski qəsəbəsində gedən döyüşlərdə həlak olub.